kim menfi münasibətdə olmalıdır. Yəni, çünki bizim düşmənimizdən dostluq idi, o da bizim düşmənimiz. Ayrıca ola bilmir. Daha da prezidentimiz ətrafında daha da sıx birləşməliyik. Qarabağ bizim tarixi torpaqlarımızdır. Biz orada heç kəsin dövlət qurmasına icazə verə bilmərik. Düzdür, əvvəllər ermənilərlə azərbaycanlılar bir yaşayıb, amma sonra ermənilər bizə qarşı haqsızlıq edib. Çünki onların haqları yox idi bizim torpaqlarımızı alıb, sonra 2-ci Qarabağ müharibəsini başlatdılar. Düzdür, biz də Qarabağda çox şəhid verdik. Yəni, Allah rəhmət eləsin, başqa heç nə deyə bilmərəm. Mənim fikrimcə, bu erməni vandalizminin növbəti təxribatlarından biridir və çox pis qarşılayıram əlbəttə ki. Biz xalq olaraq nə etməliyik? Biz xalq olaraq birliyimizi nümayiş etdirməliyik, mən belə düşünürəm. Münasibətim pisdir. Onlar ömür boyu həmişə bizə qarşı olublar da. Yəni bizə yox, ümumiyyətlə türk millətinə qarşı olublar. Biz xalq olaraq nə etməliyik? Biz xalq olaraq nə bilim, bildirməliyik də fikirlərimizi, yəni siyasi yolda bildirməliyik. Nəsə, yəni onu siyasətçilər daha yaxşı bilir məncə. Təbii ki, yaxşı bir hal deyil. Çünki bütün dünya Azərbaycanın qarşıdır. Yəni bütün dünya, hətta BMT-nin öz qətnamələrində var ki, Qarabağ, Dağlıq Qarabağ Azərbaycanın sərhədləridir. Azərbaycan sərhədlərini tanıyır. Buna görə ki, yaxşı bir hal deyil. Xalq olaraq nə etməliyik biz? Xalq olaraq əslində biz əvvəldən çox səhvlər eləmişik. Çünki son prezident seçkilərindən əvvəl, prezident seçkilərindən sonra birinci bizim prezidentimiz Türkiyə yox, Fransiya səfər eləyirdi. Yəni oradan biz başlamalıyıq. Ona görə biz Türkiyənin, həmişə Türkiyənin yanında olmalıyıq, Türkiyənin tərəfdarı olmalıyıq. Fransa olsun, İran olsun, Rusiya olsun, yəni bunlardan heç vaxt bizə xeyir gəlməyib, gəlməyəcəkdir. Ermənistan Fransanın belə deyək də tərəfdaşıdır, ona görə məcburdur. Fransa rəhbərliyi də erməni diasporasının gücünə hakimiyyətə gəlir də belə deyək. Ona görə onlar heç bir vaxt Azərbaycana yalnız maddi maraqların naminə tərəfdaş gözü ilə baxırlar. Amma real gözlə yox. Amma həqiqətən fikir versələr, görərlər ki, onlara Azərbaycanla ünsiyyət daha yaxşı olar tərəfdaşlıq eləmək. Nəinki Ermənistan. Ermənistan çökmüş, həm keçmiş isən ən balaca dövlətidir, həm də çökmüş ölkədir. O onlara nə verəcək? Heçsə. Real deyənə oturub baxsın. Amma Azərbaycanda isə hər bir şey var. Biz xalq olaraq nə etməliyik? Xalq olaraq çox şey eləməliyik. Birinci növbədə necə bu müharibədə həmrəy olduq? Eləncə də, Fransız şirkətlərinin ən azı istehsal edilmiş məhsulları almayaq, onlar bir dəfə, iki dəfə görəcək. Çünki Azərbaycan bazarı Fransa üçün daha önəmli olar, nəinki Ermənistan bazarı. Pul olmayan nə alacaq heçsə? Ermənistanda o yoxdur. Azərbaycan faktiki olaraq bütün məhsulları, Fransa istehsal olan məhsulları, maşından tutmuş digər şeylərə qədər almasalar, ən azı xalq bunu eləyə bilər. Elementar bir qaydadır. Fransa parlamentinin son verdiyi qərar sözsüz ki, bizim milli maraqlarımıza cavab vermir. Təəssüflü bir haldır ki, Minsk qrupunun 3 üzvündən biri açıq-aşkar şəkildə Ermənistanın belə deyək, tərəfini tutur. Bununla belə eyni zamanda Azərbaycanın dövlət sərhədlərini kobudcasına bu hüquqlarını tanımadan belə bir qərarı qəbul edir. Biz Azərbaycan xalqı olaraq buna qəti şəkildə etiraz edirik və düşünürük ki, bu qərardan qısa müddətdə daşınacaqlar. Biz xalq olaraq nə etməliyik bəs? Xalq olaraq, belə deyək, son indi bizim vətən müharibəsi başladığı dövrdən bizim xalqın birliyini biz gördük. Həm ön cəbhədə, həm arxa cəbhədə biz bir xalq olaraq istər informasiya müharibəsində, istər bir-birimizə yardım mənasında böyük bir dəstək vermişdik. Eyni şəkildə, eyni formada biz müxtəlif beynəlxalq təşkilatlara, müxtəlif qurumlara, xalq olaraq birlikdə toplanıb informasiya vasitəsilə onlara həqiqətləri çatdıra bilərik. Fransa hökumətinin qəbul etdiyi, hökumətin deyil o, şeyin, parlamentin qəbul etdiyi qərar heç bir hüquqa uyğun deyil. Bu o vaxt yenə də ola bilərdi ki, əvvəla doğru deyil, Dağlıq Qarabağ tamamilə ermənilərin əlində olanda orada güya bir şey, erməni muxtariyyət birliyi var idi. Hal-hazırda bütün Qarabağ, Dağlıq Qarabağ yox, hamısı Azərbaycan torpağıdır, öz yerini tapdı. İndi olmayan şeyi götürüb orada təzədən Dağlıq Qarabağ Muxtar Cumhuriyyəti, yəni hökuməti
yaratmağın nə qanuna, nə heç bir şeyə şey uyğun deyil. Biz bir o əfsanədir. Əfsanədir yani. O ona heç indi onlar hökuməti bunu təsdiq eləyəcək eləmir. Yəni bu qərarı gərək hökumət təsdiq eləyə, şey Macron təsdiq eləyə. Biz bir xalq olaraq nə etməliyik bəs? Biz xalq olaraq öz fikrimizi bildiririk. Bizim parlamentdə gördüyünüz kimi şey yazdı, etiraz notası göndərdi. Xalq olaraq da onların dediyinə heç bir nəzər almasaq daha yaxşı olar. Biz etirazımızı bildiririk. Hər kəs yaza bilər. Avropa Birliyinə, BMT-yə, hər yerə də qeyd elətdi, yaza bilər, eləyər. Amma yenə də deyirəm, çox əsassız bir şeydir. Əsassız bir şeydir.